Her parçada da rəmi olmayı. Hile işlediceydi. Bu Finhan deyip bakın. Bəli, açdılar şillere bıraktılar. Az şiller hücum elədiler İmam Rızanın üstüne. Gəlib çatana yaxın, elə ki çatdılar İmam Rızanın yanına, başladılar İmam Rızanın ayaqlarını yalamağa. Salli ala Muhammed Ali. İmam Rıza Aleyhisselam'ın ayaqlarını yalamağa. Bütün şiller çekildiler dalıb, bir şir diyanmışdı İmam Rızanın üzbəüz. İmam Rıza'ya baktı. Məmun dedi İmam Rıza'ya ki, o sənə nə dedi elə? Məmunun bu planı baş tutmadı. O sənə nə dedi elə? İmam Rıza buyurdu ki, mənim üçün bu qoca şir şikayet elədi cavan şillərdən. Dedi ki, mən qocalmışam. Elə ki tikən atırlar, cavan şillər hamısı yiyir, mən qalıram ac. İmam Rıza Aleyhisselam buyurdu məmuna ki, tapşırdım cavan şillərə ki, bundan sonra gözləyin bu qoca şir. Yesin, doysun, ondan sonra yaxın gələrsiz hama. Məmun deyir ki, indi burada İmam Rızanı mən pərt eləyəcəyəm. İndi əti atacağım az şillərdir. Heç mahal verməyəcəklər qoca şirə. Yiyəcəklər İmam Rızanın sözü düşəcək. Hörmətdən düşəcək İmam Rıza. Bu ne fikirləşdi? Amma elə ki bu təami atdılar şillərin qabağına. Hamı baxır. Gördülər ki, cavan şillər çəkildilər qırağı. Neçə gündə acdılar. Bu qoca şir gəldi bu təamdan istifadə elədi. Yiyib qutarandan sonra onlar hamı gəldilər öz təamdanından istifadə elədilər. Salli ala Muhammed və ali Muhammed. Bir ofçi bunu zəxirə eləyək qəbrimizin inşallah. İmam Rıza Aleyhisselamın bir dənə adı var. Ya Zaminəl Ahu. Ceyranın zamini. İmam Rızan bir adıdır. Bir ovçu ceyranı vurmaq istəyirdi. İmam Rıza ağa dedi ovçuya ki, vurma, bu ceyranın balaları var. Qoy geçsin, süd versin balasına, gələcək bura. İmam Rıza'ya dedi ovçu ki, hazır şikar əlimdədir. Kim zamin durur bu heyvan qayıdıb gələcək? Dedi, mən canımı zamin və qoyuram ceyranın yerində. İmam Rıza bir ceyranın yerində canını zamin qoya, bu əzəmətdə məclisi Quranın yerində canını zamin qoymaz. Ceyran getdi, bir ön müddət gözlədi, dedi İmam Rıza, yaxı gəlmir, dedi gələcək darıxma. Bir müddət getdi, gördü ki bu ovçu, İmam Rıza demişdi, yaxı balası var. Balası yanında gördülər ceyranı, düz gəldi yanında ovçunun qabağı. İmam Rıza buyurdu, mən demişdim ki gələcək. Bir it gəldi, girdi İmam Rızanın hərəmində, bu itin yiyəsi danışır. Hərvədi yara, it de bunlara şikayət edib. Hamı bunlara şikayet edir. Bir alim qumda deyil, mən gedirdim Cəmkiranın yanında bir dağ var balaca. Gedirdim o dağa bir yaşlı kişi deyil, mən həmişə Allahla danışırdım. Həmişə oraya gedirdim, həmişə də bir canavar gəlib diyanardı, uluyardı, bilmirdim nə üçün uluyur. Dedim, pərvərdi yara, bu qədər sənə ibadət edirəm. Özüm bilirsən, sənin yolunda hər şeyimi fəda eləyərəm. Bir başa sal mənə görüm, bu canavar nə demək istəyir axı? Deyir, bir gün getdim münacatı Allahla. Gördüm ki, hemen canavar geldi, uluyur, Allah kulağımı açtı, başa düştüm dinini. Gördüm canavar dedi ki, ilahi, imam zamanı tez yetir, bizim de hakkımızı versin, yorulduk sürüden haram koyunu uğrayıp yemeye. Bu it geldi, İmam Rızanın hərəminə şikayeti yiyesi qovmuşdu həyatdan. Yiyesi deyir sahibi ki, gecə yatmıştım, gördüm İmam Rıza gəlib. Dedi ki, sən nə cür sahibsən ki, neçə il sənlə qalan bir it və həyətdən qovlamısan, gəlib mən İmam Rızaya şikayət edir, gəl apar onu hərəmdən saxlamışam sən üçün. Gəldi sahibi itini götürdü öz itini hərəmdən, hətta çəkilişi də var, it oturub İmam Rıza Aleyhisselamın hərəmdə təvəssül edir gözündən suda alır. Bütün aləm fədadu əhl-i beyt aleyhimussalamın ayaqlarının tozuna. Bütün alam bunlara göre xalq olub. Allah nəsib eləyəcək. Bir gün gələcək. Biz özümüzü islah eləyərək, həmən günü gözləyərək, İmam zaman gələcək. Bu mövludu İmam zaman Aleyhisselamla bir yerdə keçirəcək. Neçə dua edirəm, İlahi Pərvərdigara, nəcür ki vilayətin ətrini yaymışsan bizim qəlblərimizə, məntəqələrimizə, bu ətri ölənə qədər ömrümüzə nəsib etmə. Pərvərdigara, sənə and verirəm bu gecə xəstələrə, bu gecə İmam Rıza Aleyhisselama xatir. Evlərdə olan xəstələrə, xəstəxanələrdə olan xəstələrə, evladı olmayan cavan bacı qardaşlarımıza Pərvərdigara bu gecə evlad verginən. İlahi yalvarıram sənə, hər kəsin nə dərdi var, nə müşkülü varsa, ümid edir ki İmam Rızadan alaram.
Pərvərdigarı heç kim ümitsiz ələ boş bir gecə qaytarma. Pərvərdigarı bizləri İmam Rıza əleyhissalamın bütün bacılarını, xüsusən də xanım Rəhimə, xanım Həkimə, xanım Leyla ki yanımızda dura, ilahi bizləri onları qərib qoyanlardan qərar vermə. Pərvərdigar İmam Zamanın zuhurunda təcil elə, bu cəmiyyətin qəlbində hər nə dərdi, hər nə müşkülü varsa əl açıb dərgahı var, heç kimi əli boş qaytarma. Bir daha təbrik edirəm sizi, Allah bu bayramımızı mübarək eləsin. Çox təşəkkür edirəm böyüklərimizə ki, bizə də söz verdilər, dəyər verdilər bu məclisdə. Allah razı olsun. Həcinin inşallah özünün, ailəsinin səlamətçiliyinə, elminin daha da bərəkətli olmasına xatir bir nurani sələvat zikr elə. Çox sağ olun, əziz, təşəkkür edirik. İnşallah Heydər-i Kərrar Məddahlar qrupuna söz veririk. Bir dənə acizana xahişim budur ki, vaxta inşallah rəayət edəyərik. Çıxışlar da 10 dəqiqə, 15 dəqiqə, indi alman hesabı olmasın, amma ki, 1-2-3 dəqiqə olsa o yan bir yan eybi yoxdur. Amma 10 dəqiqə, 15 dəqiqə hələ təvaşihlər də o cürlə. Heydər-i Kərrar, Əhl-i Beyt Məddahlar qrupunun səlamətçiliyinə səlavat hədiyə eləyək. Bir daha məclisə yeni gələn qonaqlar, əzizlər. Əhl-i Beyt şairləri, alimlərimiz var ki, bir daha hər kəsi salamlayırıq. Ağamız buyurdu, bugün ilahilərlə Heydər-i Kərrar ilahilər qrupudur ki, qrupumuzun rəhbəri elə bu kəndin də sevimlisi, Azərbaycanın sevimlisidir. İlahilərlə bu aləmdə bəstələri ilə öz gözəl mövqeyini tutmuş Hacı Əli Heydər müəllimdir. Və Azərbaycanın ustad xanəndələrindən dərs almış, öz səsi ilə də Əhl-i Beyt qapısında xidmət edən inşallah Məşəd Fərid qardaşımızdır. Eləcə də Seyran qardaşımız, Yalçın qardaşımız, mən Kərbəlayı Aydın. Allahın izni ilə gözəl ilahiləri səsləndirəcək ağamızın şən şərəfinə yazılan gözəl ilahiləri. Yaz vəfadan qələmim, əhdivi peymanlılara, sözü bir pərdə danış, eşqidə rüçhanlılara. Yaz vəfadan qələmim, əhdivi peymanlılara, sözü bir pərdə danış, eşqidə rüçhanlılara. Rəzəvi mülkünü seyr etməcə ixlas ilə gəl, gül pənahında qoşul. Sən də gülüstanlılara qoymasan toprağa üz, şah qapı açmaz üzüvə. Qoymasan toprağa üz, şah qapı açmaz gözüvə. Xazi ol, bağlıdır Əhməd yolu tüğyanlılara. Ey Xorasana gedən, ey Xorasana gedən, cənnətə həsrət çəkmə. Ey Xorasana gələn, cənnətə həsrət çəkmə, tut rızanın ətəyin, fəxr elə rizvanlılara. Tut rızanın hərəmin, ətəyin, fəxr elə rizvanlılara. Qəbrivin toprağını, ağa möhr-i nəmaz eyləmişik. Tuz can qibləsidir, didəsi gir yanlılara. Allah bizi İmam Rızanın zəvvarlarından eləsin, layiqlərdən inşallah. Çox gözəl bir ilahini səsləndirin, ilk dəfə burada inşallah sizin huzurunuzda. Ey Mustafa'nın cilvəsi, ey Nuri Heydər şöləsi. Zəhra meyvəsi, canım rıza, canım rıza. Ey dərdlərə dərman ağa, sən çeşməyi liman ağa. Ay maşallah, canım sənə qurban ağa, canım rıza, canım rıza.
sağlam müminlerin, elin büyük sabrın derin, zamin sen gariplerin, canım rıza canım rıza. Mevlası sen müminlerin, elmin büyük sevrindenin, zamin sen gariplerin, canım rıza canım rıza. Alem sana olsun feda, tek zadın ruha gida, aşık keser dilden ida, canım rıza canım rıza. Adın rıza yetmem bey, ruhun şefa etmem bey, nurun bila yetmem bey, canım rıza canım rıza, canım rıza canım rıza. Adın rıza yetmem bey, ruhun şefa etmem bey, nurun bila yetmem bey, canım rıza canım rıza, canım rıza canım rıza. Alem sana olsun feda, tekce adı ruha gida, aşık gezer dilden ida, canım rıza canım rıza. Ey Mustafa'nın cilvesi, ey Nuri Heyder şölesi, Kürsar-ı Zehra meyvesi, canım rıza, canım rıza. Ey derdere derman ama, serçeşmeyi divan ama, canım sana kurban ama, canım rıza, canım rıza. Səni səslər dodağım, şam səhər, ürəyimdə diləyim var, İmam Rıza. Elə zarəm, elə zarəm, alışıb yandı cigər, edərəm niyyəti izhar, İmam Rıza. Edərəm niyyəti izhar, İmam Rıza. İmam Rıza. Biz övliyaya aşığıyız, biz övliyaya aşığıyız, Musa Rıza'ya aşığıyız. Mecnun gezer Leyla'sını, bizde Rıza'ya şimdi gelmişem ayağıma, İmam Rıza gelmişem ayağıma.
düşem ayağına İmam Rıza. Çöme yolun ağına İmam Rıza. Çöme yolun ağına İmam Rıza. İmam Rıza, izzetim hoca dua İmam Rıza.
Zübahən İmam Rıza'nın zəvvarı eləsin inşallah. Təşəkkür edirik. Allah-u Teala dünya və ahirətdə bizi İmam Hüseynlə, İmam Rıza ilə, cəmi əhl-i beyt ilə məşhur eləsin inşallah. Qeyd etdi ki, məclis gözəl məclisdir, İmam Rıza adına qurulan məclisdir. Bir-birindən gözəl vaizlər, xətiblər, alimlər burada iştirak edirlər. İnşallah vaizlerden hansı bir istiyor? Allahümme bir. Hacı Hüseyin kardeşimizin selametçiliğine salavat zikredelim. Bismillahirrahmanirrahim. Ben de öz növbemde bütün burada cem olan Ahl-i Beyt severler, Ahl-i Beyt ile kalpleri yaşayan insanları ağamız İmam Rıza Aleyhisselam'ın mübarek doğum günü münasibetine tebrik edirəm. Hemsinin güzel ruhanilerimiz, aksakallarımızı ve güzel məddahlarımızı ki zahmet çekirlər. Bu məclisin gözəl keçməsində, nuranı keçməsində bütün səylərini yerinə yetirirlər. Əslində, Hacı Cavid qardaşım, gözəl alimimiz deyərdim, nöqtəni qoydu, əsli nöqtəni İmam Rıza Aleyhisselamın imamətinin İmamət dönəminin, fəaliyyət dönəminin ən əsas prinsipindən danışdı imamət, vilayət məsələsindən ki, mən ki şəxsən yerdən göyəcə istifadə elədim. Doğrudan ruhumuzu oxşadı bu çıxış. Təşəkkür edirəm həm öz tərəfimdən, həm icazə istəyib sizin tərəfinizdən. Hacı Zavid qardaşımızə Allah elmində və təqvasında gündən günə tövfiqatını artıq eləsin. Ona görə mən sadəcə İmam Rıza Aleyhisselamdan bir hədis deyib, tərcümə edib, inşallah rəfi zəhmət edəyərəm. İmam Rıza Aleyhisselam buyurur, müsəlmanın ağlı onda kamil olar ki, la yətimmu əqlu ümriin muslimin hətta təkunə fihi əşrıxsal. Müsəlman insanın ağlı 10 xüsusiyyət olmasa tamamlanmaz. Gərək özündə 10 xüsusiyyəti cəm eləsin. Birinci budur, belə bir həyat tərzi, belə bir düşüncə tərzi, belə bir danışıq tərzi olsun ki, əl-xeyru minhu məmul. Daim ondan yaxşılıq umsunlar. Elə bir həyat tərzi sürsün ki, bu insandan xeyirxahlıq umsunlar hamısı. İstər danışığında, istər rəftarında, istər düşüncəsində. Və ikinci xüsusiyyət budur, və şərru minhu məmun. Daim insanlar özünü onun şərdindən əminamanlıqda bilələr. Bu ikinci xüsusiyyətdir ki, insan, müsəlmanın ağıllı insanı belə bir həyat yaşayar. Üçüncü xüsusiyyət budur, yəstəksiru qəlilul xeyri min qeyri. Özündən qeyrisindən balaca yaxşılıqlar, kiçik yaxşılıqlar görsə, daim onu böyüdər, insanlara çatdıranda onu gözəl cilvələndirib çatdırar ki, bir dənə birindən balaca yaxşılıq görüb kiməsə qarşı, onu elə bir təriflə deyər ki, hamısında təsir qoyar. Başqasının yaxşılıqlarını bizim dildə desək, ağız dolusu danışar. Və yəstəqillu kəsirəl xeyri min nəfsih. Özündən olan çoxlu yaxşılıqları daim kiçik cilvələndirər. Böyük işini görsə özündən, deyər ki, bir iş görməmişdi, bu Allahın inayəti idi. Və
mənə heç nə eləməmişdim. Öz böyük yaxşılıqlarını daim kiçik cilvələndilər. Beşinci xüsusiyyət budur. La yusamu min tələbil həvaici iləyh. Elə bir həyat tərzi ola ki, kimlərsə ona hacətlərini deyərlərsə, bundan özünü narahat hiss eləməz. Narahat olmaz ki, kiminsə nəsə hacəti var, nəsə ehtiyacı var. Bir gün ola bilər insanın bir dənə məsləhətinə bir ehtiyacı olsun, bir zəng vursun. Bundan narahatçılıqla qarşılamaz bunu. Və la yəmillu min tələbil ilmi tulə dəhri. Ömrü boyu elm tələb eləməkdən, elm hasil eləməkdən yorulmaz. İnsan əl-əl-əsəlam buyurur, iki günü əgər eyni ola, elminə artırmaya, o insan zərərdədir. O insan artıq mayadan xərişləyibdir. Əgər dünəni ilə bu günü bərabərdirsə. Yeddinci xüsusiyyət budur. Əl-fəqru fillah əhəbbu iləyhi minəl-ğina. Allah yolunda birdən bir gün olar iqtisadiyyatı böhrana düşər bu insanın. Bunun üçün Allah yolunda kasıbçılıq çəkmək, varlılıqdan, imkanlılıqdan məhəbbətdə olar bunun gözündə. Məna verə bilər öz kasıbçılığına ki, mən bugün əgər halal haramı bilirəmsə, kasıbamsə, narahat olmaz özünü, kiçik hiss eləməz başqalarının yanında ki, mən onlardan kasıbam. Doğrudan Allaha xatirə əgər kasıb olarsa, bu kasıbçılığı varlılıqdan çox sevər. Və zullu fillah əhəbbu iləyhi minəl iz fi əduvvih. Bu da insan başının üstünə yazıb vırılmalı sözlərdəndir bu cümlə. Ümumiyyətlə İmam Kəlami belədir. Amma bu həyat tərzidir ki, belə bir həyat tərzi yaşayır ki, Allah yolunda bu insan, Allaha xatir bu insanın kiçilməyi, küncdə bucaqda qalmağı, hörmətsiz olmağı Allah düşməninin yanında əziz olmaqdan bunun üçün artıq ola. Bir gün Allah düşməninin yanında əziz olub məclisinin yuxarı başında oturmaqdansa, bir gün İmam Rıza əleyhissalamın məclisində xadim olmaq bunun gözündə nə ola? Böyük ola. Bu əsas nöqtədir ki, bunu həyatımızda, düşüncələrimizdə bunu əgər biz bacaraq icra eləyək, əsl İmam Rıza əleyhissalam deyən şiələrdən olarıq. Düşmənin yanında əziz olub, hörmətdə olmaqdansə, Allah yolunda əzilib, kiçilmək bizim üçün gərək əziz olsun, bizim üçün gözəl olsun. Vəl xumulu əşha iləyhi minə şöhrət, tanınmamaq onun üçün çox şirin ola, çox dadlı ola, şöhrətdən məşhurluq dalıcı olmaya. Sonra İmam Rıza əleyhissalam 10-cunu deyəndə buyurur, Əl-aşirətu və məl-aşirə. 10-cu, amma 10-cu nədir? Deyirlər, Yəbni Rəsulullah. Deyəsən, çox mühümdir. İmam Rıza əleyhissalam əhəmiyyətlə yad edir 10-cudan. Qilə mahiyyə. Soruşurlar, Yəbni Rəsulullah. Nədir 10-cu? İmam buyurur, La yəra əhədən illa qaləhu və xeyrun minni və ətqa. Müsəlman qardaşlarına baxışında daim onları özündən yaxşı bilər. Kimi görsə, deyək ki, o məndən yaxşıdır və məndən təqvalıdır. Özünü daim başqasından pis bilə, özünü daim başqasından günahkar bilə. Ən azından buna görə ki, insan özü öz günahlarını bilir, amma başqasının günahlarını bilmir. Öz günahlarımı bilirəmsə, bu günahlar məni kiçildməlidir öz gözümdə, böyüdüb, məni təkəbbürə çıxartmamalıdır. Daim hər bir müsəlmanı görərsə, hər kəsi görərsə, düşüncəsi bu ola ki, o məndən artıqdır. Əgər belə düşünsə, onu özündən təqvalı bilsə, onu özündən artıq bilsə, heç vaxt, heç kəsə yuxarıdan aşağı baxmaz. Allaha and verək, öz izzəti cəlalına bu mübarək mövludu bizə bərəkətli eləsin və bu mövludun bərəkətini bizim həyatımızın bütün sahələrinə, ruhumuza nazil eləsin inşallah. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Allah yani belə məsləhət olundu ki, bir dənə söhbət, bir 10 dəqiqəlik də bir dənə təvaşir.